Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi, Heydər Əliyev Fondu və İslam Dünyası Təhsil, Elm və Mədəniyyət Təşkilatının birgə təşkilatçılığı ilə By Youth for Youth Gənclər tərəfindən Gənclər üçün adlı beynəlxalq forum keçirildi. Forumun təntənəli açılış mərasimi Şuşada oldu. Forumda dövlət rəsmiləri, beynəlxalq təşkilatların və müxtəlif ölkələrin yüksək vəzifəli şəxsləri, qonaqlar və İSESCO-ya daxil olan ölkələrdən 200-ə yaxın şəxs iştirak etdi. Görə bilərsiniz ki, Füzuli hava limanından bura gələrkən bir çox uçurulmuş evlər, kəndlər göz qarşısına çıxdır. Gördüyünüz kimi, həmin kəndlər, şəhərlər 30 ilə yaxın işğal altındaydı və bu bir neçə il öncə torpaqlar işğaldan azad olundu. İndi gördüyünüz kimi, bu sahədə nə dərəcədə biz işlər aparırıq. Gənclər və İdman Nazirinin müavini İndira Hacıyeva real açıqlamasında forumun məqsədi barədə danışdı. Bugünkü tədbir, siz tam doğru buyurdunuz ki, bu ilk dəfə keçirilir və bu forum davamlı olaraq keçirilməsi nəzərdə tutulur. İki ildən bir müxtəlif ölkələrdə keçiriləcək, amma ən birinci ona öz qapısını Azərbaycan açdı. Qeyd edək ki, Beynəlxalq Forum 26-27 iyun tarixlərində Bakıda keçiriləcək. Gənclərin iştirakı ilə panel müzakirələri, təqdimatlar olacaq. Həmçinin dünyanın dörd qitəsindən gələn iştirakçılar Azərbaycanın zəngin mədəniyyəti, ali təhsil müəssisələri ilə tanış olacaqlar. Həmçinin forum Azərbaycanın müxtəlif regionlarla xoş məqsədli əlaqələrinin genişlənməsində gənclərin iştirakının artmasına töhfə verəcək.